Yevlax şəhərini dayanıqlı içməli su ilə təmin etmək üçün şəhərin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsinin birinci mərhələsində su təmizləyici qurğu və ambar kompleksləri inşa olunur. Çaydan götürülən suyun mövcud duruluculara və təmizləyici qurğulara ötürülməsi məqsədi ilə su götürücü qurğunun inşası və 5 ədəd nasosun quraşdırılması da nəzərdə tutulub. Layihə çərçivəsində ilkin olaraq sutkalıq təmizləmə gücü 20 min kub metr olan su təmizləyici qurğular kompleksinin tikintisi nəzərdə tutulmuşdur. Kompleksin tərkib hissəsi olaraq Hamsu nasos stansiyası, filtr binası, əks yuma nasos stansiyası, kimya binası və ümumi tutumu 2500 kub metr olan su anbarının tikintisi nəzərdə tutulmuşdur. Bugünə kimi ümumi tutumu 2500 kub metr olan su anbarı, Hamsu nasos stansiyası və əks yuma nasos stansiyasının tikinti quraşdırılma işləri tam başa çatdırılmışdır. Layihənin növbəti mərhələsində şəhərin içməli su və tullantı su şəbəkələri yenidən qurulacaq. Yevlax şəhərində 135 kilometr içməli su şəbəkəsi tikiləcək və abonentlərə ev birləşməsi verilərək sayğaclar quraşdırılacaq. Tullantı su şəbəkəsinin isə 33 kilometrlik hissəsinin yenidən qurulması planlaşdırılır. Bununla da şəhərdə mövcud tullantı su şəbəkəsinin uzunluğu 125 kilometrə çatdırılacaq. Şəhərdə yaranacaq tullantı sularının təmizlənib kənarlaşdırılması məqsədi ilə məhsuldarlığı sutkada 12.500 kub metr olan təmizləyici qurğunun tikintisi də layihələndirilib.